Əziz izləyicilərimiz, əgər sizin onurğa sütununuzun boyun, bel, kürək nahiyəsində problemlər varsa və orada ağrılar sizi narahat eləyirsə, boyun nahiyəsində ağrı başlayır, başa vurursa, qollara vurursa, barmaqlarda keymə varsa, baş gicəllənmə varsa, ayaqlarda beldən vuran ağrılar varsa, siz bizə rahatlıqla müraciət edə bilərsiniz. Çünki biz dərman preparatlarına üstünlük vermirik. Biz Avropadan gətirilmiş xüsusi aparatlarla müalicə edirik, diaqnostika edirik, heç bir şua olmadan, heç bir fəsad törətmədən və pasientin əhval-ruhiyyəsini qaldıraraq bu seansları biz tətbiq edirik. Panik ataklarla, baş ağrıları ilə, baş gicəllənmələrlə, depressiya aparıb gətirən halları da bu aparatımız müalicə eləyir. Buyurun, gəlin, rahatlıqla bizə güvənin. Biz fərqliyik, biz dərmanlara çox üz tutmuruq. Sizə ziyansız olan vasitələrdən istifadə edərək sizə köməklik göstəririk və siz şəfa tapırsınız.